Məhkəmənin qərarı ilə Gloria MTK buranı icra edəcək. Qərardar çıxıbdır ki, bura sürücün sökülməlidir. Bizim qarşımızda burada tikinti getmir, qanunsuz buranı bağlayıblar. Niyə bağlayıblar buranı? Güyəm ki, təhlükəsizlik olduğu, təhlükəsizlik, stres və bizafasınızdır. Nəyin təhlükəsizliyi üçün? Tikintinin təhlükəsizliyi üçün mən də başa düşmürəm. Tikinti yoxdur. Heç bir tikinti yoxdur. Bizim, mən heç kimlə razılaşmamışam. Mən evimdə fəaliyyət göstərirəm. Mən uşaqlara tərbiyə verirəm. Uşaqların tərbiyəsi ilə məşğul olan bir ailəyik biz, bir insanlarıq. İndi biz evimizin abadlaşdırmağından məşğul oluruq. Bəlkə mən bilmirəm, biz burada hansı bir qabaritləri pozuruq. Hər gün gəlirlər ki, siz bunu mütləq sökməlisiniz. Niyə sökməlisiniz deyir? Qanunsuzdur, qabaritləri artırırıq. Güyə ki, biz tikə bilmərik, biz abadlaşdıra bilmərik. Mənim də əlimdə internetdən çıxartdığım bu 79-cu bəndənin belə bir şeyi var ki, belə bir işlər üçün mən heç bir quruma müraciət eləməməliyəm və heç bir qurumdan icazə almamalıyam. Bax, müraciət öyrənmək istəyirsən, qardaş. Müraciət elə, biz icra hakimiyyətinə sizə məlumat verək. Yaxşı? Yox, siz buradasınız da. Yox, burada, biz başqa, biz axı bura başqa şey üçün gəlmişik, qardaş. Yəni, bugünkü gündə biz bura onun üçün gəlməmişik, müsahibə verək. Yox, elə, bizim müsahibə verəmə müraciətiniz olmalı, yox. Problem var, biz də o problemi həll eləməyə çalışırıq. Problem, biz ağlayı düzəltdirik evin qırağına. Bu yoldaşlar gəlib ağlayı qoymurlar. Deyir, siz gözəlləşdirə bilməzsiniz buranı. Siz müəllimlə danışın, müəllim mövqeyini öyrənin. Sonra bizim mövqeyimizi biz sizə bildirəcəyik. Sizin də mövqeyinizi öyrənin, müəllimin də mövqeyini öyrənin. Orada bizdə var arxitektura, tikinti... Qasımzadə Şahin. Bir dəqiqə. Oranın 79 nömrə 1 nömrə 7. Orada yazılıb, əgər qabaritlərlə qabağa çıxırsa da, onda icazə yoxdur. Bu adamlar gəlib mənə deyir ki, şərriyirlər ki, qabaritdir. Siz oranı çəkiliş eləyin. Ağlay, ağlay nə vaxtdan qabarit olub?